Salam əziz vətənlər, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. Xoş gördük sizə, axşamın xeyir olsun. Mən yaxşıyam, sizin də yaxşı olduğunuzu güman edirəm. Allah köməyiniz olsun. Ay maşallah, 131.490 kişi olduq. Yeni qoşulanlara xoş gəldin deyirəm və təşəkkür edirəm. Bizə göstərdiyiniz etimada görə, inama görə. Dostlar, gəlin vaxt etməyən bu cümətlərimiz çoxdur. Birbaşa keçək mövzumuza. Bugünkü mövzumuz bilirsiniz, demək, birləşmənin yolu qarşılıqlı etiraflardan, güzəşlərdən və üzr istəmələrdən keçir. Mən niyə bu mövzunu bugün, dünən və bugün gündəmə gətirməyə qərara gəldim? Çünki çox sayda tamaşaçılarımız var, dostlarımız var, məndən xahiş edirlər, yazırlar. Fərinkəsdən də birləşin, ekranları birləşdirin, efirləri birləşdirin, fərinkəsdən birləşin, fərinkəsdən bir də müraciət elə. Dostlar, mən 2018-ci ildə sizin gözünüzün qabağında müraciət eləmişəm onu bir-bir. Yenə də müraciət elədim. O gün də müraciət eləmişəm, bu gün də deyəcəyim, təkrar. Birləşmək, indiki vəziyyətdən qurtuluşumuzun tək yoludur, başqa bir yolu yoxdur. Heç kəs özünü aldatmasın, heç bir təşkilat, heç bir partiya və adımızı hərəkat, dünya konqurensi, dünya nə bilim birliyidir, qoymaqdan deyil. Bizim bədbaxtçılığımızın birisi biz oradadır ki, biz xalq olaraq, xalqımıza gələn bunu aid eləməyim, Azərbaycanda son 30 ildə bir çox siyasətçilər, dırnaqara siyasətçilər şişirtmə ilə, rus dilində o vaxt deyim siz, söz daha Azərbaycanda belə doğmadı, pripiska. Şişirtmə, rəqəmlər şişirtmə. Bu işlərin məşğul olublar deyə, real mübarizəyə ehtiyac yarananda aydın olur ki, heç bir qabiliyyətləri yoxdur, gücləri yoxdur. Amma hakimiyyət yeri gələndə kimsə pürüyüb, şişirdib, eləyib. Ana müxalifət, dədə müxalifət, bacı müxalifət. Amma real mübarizə gələndə görürsən ki, heç nə yoxdur ortalıqda. Bu son vaxtlar baş verən hadisələr bunu bir daha təsdiqlədi. Ona görə də istəyirəm siz biləsiniz. Heç bir təşkilat, hətta bütün təşkilatların belə birliyi vəziyyəti xilas edə bilməz. Biz bu təşkilatların birliyinə ona görə nail olmalıyıq ki, ədədə verək xalqımızı kütləni qaldıraq ayağa. Ən az onun 20%-ni kütlələri çıxa bilək. Çıxara bilək, bu deyilir 2 milyon insan. 80-85% dəfələrəm onu demişəm, bu alimlərin, sosiologların çoxdan yazdığı, subut elədiyi şeylərdir. Həmişə ətalətdə olar, gözləmə mövqeyində olar və konservativ olar, dəyişikliyə meyilli olmaz. Bu 15-20% biz təşkilatlandırıb, fəallaşdırıb, küsələri çıxarmalıyıq ki, qalan 80-85% onun arxasında keçsin və zamanı gələnə qoşulsun. Ona görə də bir daha təkrar edirəm. Siz məndən tələb edirsiniz ki, azad sözlə, Turalı Sadıqlı ilə birləşin, onu da cəlb eləyin, Teymur İbn Bəyli ilə apardığınız bu fəaliyyətə. Dostlar, biz hamıya demişik, məndə olan məlumata görə Teymur Bəy də deyib, çoxlarına xəbər göndərib, hətta Turalı Bəy ilə də danışıb, deyəsən, bu barədə Turalı Bəy deyib ki, mənim öz siyasətim var. O vaxt 2018-ci ilə mən ona deyəndə ki, gəlin birləşdirək efirləri, hətta mən öz loqumla imtina edeyim, azar ki, mühtəz olmasın. Sadəcə mən 2-3 saat vaxt verim, mən özüm istədiyim kimi danışım. Siyasət özüm istədiyim kimi baxırım, deyilə yox. Bizim öz siyasətimiz var. Yəni, belədir vəziyyət. Amma burada əsas vacib olan başqa şeydir. Heç kəs özünü aldatmasın. Hamımız insanı, hamımızın hissləri var, duyğuları var. Biz də incirik, biz də küsə bilərik, biz də sevinə bilərik, biz də şadlana bilərik, kədərlənirik, qəmlənirik. Bizdə də qisas intiqam hissi var. Ona görə də bəzi şeylərə bugün mən istəyirəm ki, açıq şəkildə mən də danışabilmişik, salaq ki, sizdən bir yerdə. Amma bilsin, məndən bəzi dostlar da bizim bəzi qruplarımız var, WhatsApp qrupları, Telegram qrupları. Orada da bu müzakirələr gedir və məndən tez-tez bunu tələb edirlər və bəzən də mənə irad bildirirlər. Ki, niyə sən filan kəsləri yaxın qoymursan? Dostlar, mən, yenə deyirəm, hamıya qucaq açmaq həmişə hazıram. Mən istənilən adama birləşməyə hazıram, istənilən qrupa birləşməyə hazıram. Təki, onlar səmimi olaraq rejimə qarşı mübarizə aparsınlar. Əgər mən, sən deməyim, indiyə kimsə, əgər mən dünən sənə böhtən atmışamsa və
ve bu böhtana göre üzr istememişamsa, ben sen aleyhine danışmışamsa hiçbir fark ortağa koymadan ve bugün de bu sayfimi etiraf etmeden devam ediremse, sen beni kabul edersen yoksa yok, şişimi hay yok yazın. Ve ben sana karşı bir gerezli hareket edemişam. Sen hakkında böhtan yaymışam, yalan danışmışam, təhqir eləmişam, ağzıma gələn demişam, mən sənin hakkında. Sən mənlə hər hansı bir məqamda birləşərsən mi aramızdakı bu münasibətləri çözmədən? Çox xahiş edirəm, açıq danışacaq bu günləri, hamı açıq yazsın. Əslində baxsanız, mən başa düşürəm dostlarımızı, mən bunu məndən tələb edənlər, yazanları gözəl başa düşürəm. Çünkü ben özümün Azərbaycan vətəndaşıyam, ben de sizin kimi sıravi insanım ve ben de bu günleri misal için Türkiye'de bir problem olanda narahat olurum. Türkiye devletinde bir problem olanda narahat olurum. Niye? Çünkü ben belə hesab edirəm ki, sağ olsun rejissorumuz sorunu gündəmə getirdi, ekrana verdi. Deyim mi, buna bağlı danışacağım. Deməli, orada bir hadis olanda istər istəməz mən narahat olurum ki, Allah uzaq eləsin, Türkiyə zəifləsə biz batarıq. Ona görə də mən həmişə çalışıram ki, Türkiyədə stabillik olsun, Türkiyə güclü olsun və s. Eləcə də sıravi vətəndaşda bunun texnologiyasını istirəmək biz eləyən bilərsiniz. İstənilən vətəndaş, o cümlədən sən də vəziyyətinin ağırlığını dərk edirsən, həyat nə qədər dözülməz olduğunu sənin üçün bəllidir və sən bu vəziyyətdən tək başına xilas ola bilmirsən və sən başa düşürsən ki, amma dərk edirsən ki, bu vəziyyətdən qurtuluşun tək yolu birləşməkdir. Kütləvi xalq hərəkatıdır. Bunun üçün də arzulursan ki, yuxarıda birləşsin. Kimi sən yuxarı nəzərdə tutursan, onlar birləşsinlər ki, səni xilas eləsinlər. Və bu zaman sənin üçün maraqlı deyil ki, o yuxarıların arasında nə münasibət var, kim kimin haqqında böhtan deyib, kim kimin düşmən deyib. Sənin vecinə deyil, sən xilas olmaq istəyirsən və sənin bu baxımdan belə düşünmən çox təbii normaldır. Amma xahiş edirəm, hamınız nəzərə alın ki, o yuxarıda dediyiniz duran adamlar ki, vara birləşmək istədiyiniz, birləşmək istədiklərini ya da birləşmələrini istədiyiniz adamlar, onlar da insandırlar, sizin kimi onların hissləri və duyğuları var. Sən onlara birləşin elə belə deyə bilməzsən mexanik olaraq. O sənin soruşuna bugün mən soruşduğum kimi. Yəni mən sənin önə söylemişəm, təhqir eləmişəm, ağzımı yalan demişəm. Sən mənlə birləşərsən mi? Nə hadisə olur olsun. Və dəfələrlə demişik ki, ümumi təhlükə qarşısında hamı birləşməlidir. Amma mən, sənin mənə etibarın olmalıdır ki, sən ümidli olmalısan ki, mən yenə də səni arxadan vurmayacağam. Bunun üçün ne demeli? Otman Oğuz Beyüz, karşılıklı olarak, sen demelisin ki, Qurban Məmmədov, sen o gün benim hakkında bir söz demişsin, subutuma koy ortalığa. Mən subut koysam, sen demelisin ki, bağışta düzeləmişsin, çok soğuk getdim, mən senin yanındayım. Yok, eğer mən subut koyabilməsəm, mən senden üzr istəməliyim. En azı xalqdan, aldatdığım insanlardan üzr istəməliyim, ona görə üzr istəməliyim ki, o adamlardan. Belki de o adamlar vaxtında mən sənin haqqında mənfi fikir yaratmasaydım o adamlarda. O adamlar sənin ətrafında birləşə bilərdilər. Sən daha böyük güc ola bilərdin. Sən arxanda bütün xalqı apara bilərdin və o xalqı xilas edə bilərdin. Mən yüz minlərlə insanın beynində sənin haqqında mənfi və yanlış fikir yaratdığıma görə onları sənə yaxınlaşmağa qoymamışım. Aşağı düşürsün nə baş verir? Bunu anlamaq lazımdır. Öyle böyle deyil bir şeyler. Ya siz barışın, siz birləşin deməklə adamlar birləşəsi deyirlər heç bir vaxt. Bunun səbəbləri var da bugün danışacağım konkret faktlarla.